Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində Şuşa ilinə həsr olunan Ruhumuzun Ünvanı Şuşa adlı tədbir keçirilib. Tədbir çərçivəsində Kitabxana İnformasiya Mərkəzinin Şuşaya həsr olmuş kitab sərgisi nümayiş olunub. Mədəniyyət və İncəsənət Universitetinin rektoru Professor Ceyran Mahmudova Qarabağın azadlığı ilə nəticələnən vətən müharibəsindən söz açıb. Şuşanın bu müharibədəki strateji və mənəvi əhəmiyyətindən danışıb. Görüşdə iştirak edənlər də Qarabağ haqqında xatirələrini bölüşüb, əzəli torpaqlarımızda erməni vandalizminin izləri haqqında məlumat verib. Çıxışlardan sonra Xatirə Abdullazadənin Şuşa həsrətindən bəhs edən 28 filmi və mədəniyyət paytaxtımıza həsr olunan fotosərgi təqdim olunub.